Hər sağınız aydın olsun əziz izləyicilər. Döyüşdən sonra verilişinin növbəti sayında hər birinizi xoş gördük. Mən Səmədov Ramil Rafiqoğlu, Şabran rayonu Ağbaş kəndində anadan olmuşam. Döyüş yolum başlayıb Suqovuşan istiqamətindən Ağdam rayonunda bitib. Aprel döyüşlərində olmuşam. Antiterror əməliyyatında 44 günlük Vətən müharibəsində iştirak eləmişəm. Özümdə 20 il hərbi qulluqçusu kimi təxsis olmuşam. Mən Səmədov Rəşid Rafiqoğlu, 1995-ci ildə Şabran rayonu Ağbaş kəndində anadan olmuşam. Döyüş yolum Füzuli rayonunda başlayıb, Cəbrayıl rayonunda bitib. Hərbi feçir olmuşam. Ramil bəy, Rəşid bəy, xoş gördük sizi verilişimizdə. Bildiyim qədəri ilə hər ikiniz hərbi felçer kimi, hərbi həkim kimi Vətən müharibəsində və ondan əvvəl də səhv eləmirəmsə siz iştirak eləmişsiniz. Və bu döyüşlərdən yəqin ki, ən yadda qalan hansısa bir döyüşünüz var. Bax, həmin o döyüş, niyə sizin xatirənizdə bu qədər iz buraxıb? Bax, o döyüşdən danışaq. Bir döyüş yadıma gəlir bir gün, o heç o xatirimdən çıxmır mənim. Təxminən oktyabr ayının 7-si olardı. Oralarda bizə tapşırıq gəldi ki, Dörd yol istiqamətində, Ağdamda Dörd yol istiqamətində Narıq dilən bir yer var. Orada özünüzə mövqe qurun. Bir həkim Əkbərov Samir idi, sözümüz ağa var idi. Biz həkimlərlə girmişdik orada, mövqe qurmuşduq. Asfaltın yanında şeybə tökmüşlər. Harasa bir kamazda, hündür bir yer mənə gəlmişdi. Biz onun dalında durmuşduq. Əskərəmizdə Narıq dilən yerdən ermənilər bizi atırdı, biz də erməniləri. Yəni sizə bir təcili yardım maşını ilə? Maşını dayanmışdı, təcili yardım maşını dayanmışdı, atışma gedirdi Narıq dilən yerdə. Bir də minomyot bizim əskərlərin yanına düşdü, erməni atan minomyot. Orada qışqırdılar, həkim çağırdılar. Biz də həmin vaxtda döyüş gedə-gedə girə bilmirik də. Döyüş və səngirməli ki, biz girib yaralını çıxarmalıyıq. Çünki həkim şəhid olsa orada, yəni elə bir biz ürəyim dözmədi, oradan həkim Siz orada ağ xavatda olurdunuz? Yox, formada. Çiynimizdə silahımız olur, kaskamız, hər bir bronşiletimiz adımız. Ürəyim dözmədi, sumkamı taxdım, getdim istiqamətə, əskərəmi səviyə. Gördüm, çavuşun biri şəhid olmuşdu artıq, minomyot düşmüşdü üstünə. Əskərin